Salam aleyküm hörmətli izləyicilər. Kanalımıza hoş gəlmişsiniz. Bugün sizlər üçün Sabunçu quş bazarına gəlmişik. Bulan quşların qiymətini sizlər üçün maraqlanacaq. Zəhmət olmasa videonu izləyən hər bir kəs kanala abunə olsun, videoları bəyənsin. Yəni videolar dəhşətəcə bəyən həddindən artıq az gəlir. Bu videoların sonuna həyat çəkişlərində olan videoları digər bazarlarda qoyuruq. Həmin videoları da izləyə bilərsiniz. Yuxarıda da hal-hazırda ad qismində yaşıl göy rəngdə kanalımızı, digər kanalımızı etiketləyirik. Həmin kanallara abunə olaq. Birdən bu kanala başlayan bir hadisə gəlsə, o kanalda davam edə bilərik, o kanalı açmışıq. Kişisel sizler için kıymetleri maraqlanır. Kırmızı başlarımız ne istedik? Kırmızı başlar 20 manat. Bir tanesi 20 manat. Əbrəşdə 15 manat əbrəşin. Bir tanesi? Akkuyruğu var da 15 manat. Bir tanesi 15 manat akkuyruğu var. Çillər, boynu bir. Çillər. Qara çillər cütdürlər. Aha. 20 manat. Su 20 manata. Qaralar. Qaralar 1.5 manat. 1.5 manat. Ağlar. Ağlar da 5 manat. Ağlar da 5 manata bir dənəsi. Əbəş boyun 10 manat. Əbəş boyun 10 manat. Bazar olsun. Nədir bunların qiymətləri də? Neçədən başlayıb söhbət? 5 manata, 10 manata. 7 manata, 3 manata. Əhmətli quşlarıdır. Nömrə deyil satmaq üçün? 055 243 3811. İstəyən olsa əlaqə saxlasınlar. Bazar olsun. Allah canım. Sağ ol. Buna neçədir bu bağlar? 15 manat. Cütü? Cütü 15 manata. Buna da həmin nömrə aiddir. Uçan quşlar 76. Uçan quşlar qarışdır. Bazar olsun. Sağ ol. 15'e 20'ye. 15'e 20'ye kırmızı quyruqlar, qara quyruqlar. Bazar olsun. Nömrə deyilsən ha? Neyse quşların qiymətləri? Qiymətləri nədir bunların? Aşağı yuxarı. Neyse başlayınsa. 5'den 10'a. 5'den 10'a. Nömrə deyilsən satmaq üçün? Xeyr, bazar alanı deyirik. Bazar olsun. Ay maşallah. Sağ bunlar nə verir? 50 manat. Hər biri. Maşallah olsun. Evin qabağını döktü, sen bunu kattın. Ömrü böyle evin qabağını döktü. Bunlar? Bunlar da kıkmak. Bunlar da kıkmak. Mayalardı. Mayalardı. Pazar olsun. Sağ olun. Ne sen bu göz sepler? Göz sepler ne sen? Ay maşallah teşekkürler ha. Bir tane 15 manata. Bir tane 15 manata. Oyuncunun ne sədir bə? De bu oyuncu. 15'e var, 20'ye var. 10'a 15'e, 20'ye. Ağlar? 10 manat. 10 manat. Nömrə deyilsən yoksa yok? Deyil. 055. 344. 82, 04. Ara quşlardır bunlar. Pazar olsun. Pazar sən quşlardır. Maşallah olsun. Eşeğe ağlar var burada. Hakikaten. 10 günler de var burada. 1 15 manat. Pazara Ali kalk ya. Sen de bize mevla kul kalk. Nömrəmizi deyin, nömrəni. 070. 077. 077. 590. 590. 7061. 7061 Madem bu zorunda. Madem bu zorunda kendi. Allah hamiye hayır versin. Amin. Pazar olsun. Yetimler 4 manattan 5 manattan. 4 manat 5 manattan. Bunlar öz güçlerinde. 10 manattan 20 manattan. Öz güçlerinde bunlar. Evet. Bunlar zorla uçan güçlerinde. Bunlar 10 manat 20 manat. Ebreş diye bu boynu karadır. Boynu gülüdür.
Bu ağ əbrəşdir. Nömrə deyil satmaq üçün? Nömrə deyil siz atmaq üçün? 055-871-63-64. İsteyen olsa da qazaqlasın. Hara quşlardır bunlar? Bunlar qazaq quşlardır. Qazaq. Pazar olsun. Ona bak. Salam birleşim daha, pazar olsun. Neyse de o birleşimiz? 10 maat. 10 maat. Ağlar? Ağlar 4'e var, 5'e var, 3'e var. 4'e, 5'e, 3'e. Göçev? Göçev, 5 maat. 5 maat. Nömrə deyilsin satmaq üçün? Yap, balam. Pazar olsun. Allah razı olsun. Allah razı olsun. Kimətə nədir bunlar da? Bir dənəsi 2 maat. Baba da bu qarabaşlar yetişir baba da. 10 manatdan 50 manata kimi. 10 manatdan 50 manata kimi. 10 güllər. 10 güllər? Ha. 20-yə var, 40-a 20. 40-a 20. Göyçəb neçədir? Göyağbaş neçədir? 90. Sütü 90-a? Ekəm mayadırlar, hə? Çəkilli ekəm üçün mayadır. Nömrə deyək. 055 322 96 56 Ağ neçədir bə? 15 manat. Pazar olsun. Burada da drakon balalar var. Göstərim sizlərə. Bir dənə son manat. Nömrə deyilsin sən? Mənim yoxsa problemi. De. 055 262 27 27 Bir dənə son manat da. Məşədə mi? Şularımızın qiymətləri. Bu şey razı 40 manat. 40 manat. Qiyməti qalxdı. Qiyməti qalxıbdı. Satılmır. Satılmır. Nə satılır? Apuyur satılır. Aha. Apuyur qapısı cinsdə ya. Yəni, hərdən olur belə cinslər var. Təmizlik qalaysın. Bu başında çox, ayağı qısa. Ayağı qısalardan da. 20 man. Çin neçədir bu? Çin 4, o əbriş olacaq, o şuşunu qaldı həm. 4, 5, 6 saat 300 əgir abi. 10 manat. 10 manat. Qaladır. 12 manat. O satılmır. Satılmır. Bunlar bizim deyil məşədən mi? Yox. Bizim deyil. Onlar kəminidir. Nömrə deyək. 051 051 892 09 19. Salam xaricdə yaşayanlara hamısına. Qəriblərə. Məşədən bütün qəriblərə salam deyək. İki dənə qəşək göy kəməri var burada. Ayağı da eləyəm. Eləyəm, eləyəm, eləyəm. Eləyəm, eləyəm, eləyəm. Eləyəm, eləyəm, eləyəm. Tütülə bunlar. Qiymətlər nədir bunların? 20 manat. Sütü 20 manat. Qəşəklər ama, ləzzətlidirlər. Nömrə deyilsin satmaq üçün? 070 528 0085 Sən olsa da qazaqlasınlar. Pazar olsun. Sağ ol. 15-ə, 20-yə, 30-a, 60-a, hər cür qiymətə var. Şəbəkə qoyduq təşəkkür. Arabanın cümlər də var, ağ şəkildə də var. Hər işlər də var. Ağlarımız var, qəşəb boynu, güllər, çillər var. Qırmızı ağbaş, qırmızı nişanlar var. O qırmızı çil neçə döş qırmızı? 20 manatdır. Ay maşallah, qəşək daha maşallah. Super bayadır ya. Nasıl məhkli o, benim səsərdim. Bəli. Nömrə deyəcəm mi? Mənim nömrəm patikdə olur. 055 633 43 14 070 də kəmdədir. 77
Olmaz ya, tam o bayanı gelin götürmek. Şamil nömrəsi sahibdir bunlar da. Şamil nömrəsi sahibdir bunlar da. Bunda neçədir bu qaralar? 10 manatdan 25 manat. 10 manatdan 25 manat kimi bir şişək qaralar var. Tərpə görəm, tərpə görəm telefonla. Ay maşallah. Sen yine gittin günü noktada. Ama hastalık gördüm. Hastalık gördüm. Yaşar kırmızı çap çekimler var. Maşallah olsun. Hakikaten süper hayvanlar. Tutarlı mı? Tutarlı mı? Tutarlı mı? Tek tep neçedir ben? Tek tep. 20 mi? 20 mi? Maşallah olsun. Maşallah olsun. Boynu güllüler var arkadaşlar. Var, 10'ca var, 15'e var. Kıymetleri 12, 13, 15 manat. Her el. Onlar isimli? Her el, bulabilsin. Bunlar az kuyruklar, onlar çok kuyruklar yoksa neyse? Eynidir. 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 Her cür kıymeti var. Her el. Oktava götüren olsa aşağı yerde var. Oktava götüren olsa? Razlaşma onlardan yani. Bana 11 manatta. Nömrə deyək. 055. 055. 392. 392. 4295. 4295. Hara quşardı bunlar? Binəqədi. Binəqədi. Maşallah olsun, Allah bərəkət versin. Olsun, bazar olsun. Ağır yuxlarımız var burada. Buraya kişilər də burada gəlir quş bazarına quş almağa. Necədir vəziyyət? Oğulsuz oğul. 15 manat. Hamısı ya. 15 manat. Bilməsə. Biri 15. Ağbaşı neçədir bə? Adamı götürəm, götürəm. Ağbaşı neçədir bə? Cütü 40 manata. Cütü 40 manata. Hansını deyirsən 15 manata? Bir tane bax. Nömrə deyirsən? 051. 051. 816. 816. 2161. 2161. Ümman balıxanıdır. Balıxanı, Ramil balıxanı. Ramil balıxanı. Sizə nəşələcə çıxasın. Əbrə şaq qoyduq da var burada. Gəşək. Pazar olsun. Sağ ol, bazı üstü E5'ler. Kırmızı E5 açıp mayın. Bu böyle şeydi o mayaz. Evet. Bazı üstü 50'ye. Üstü 50'ye. Nömrə deyə bilərəm, bura bilmirəm. Hələ siz nömrə qeyd edirsən. Səhv pavlinlər, 130 manata. Sən də bunlar? 051. 051. 816. 816. 2161. 2161. 130 manata, səhv pavlinlər. Bir tane stok ya bak. Yaşa işte. Bu ara girdin akçı işte. Ansın gaga. Sarı 15 manat. Hayır ne istedi? Bu? Ha. 30 manata. Tutu lan ne istedi be? Tutu 40 manata. Abinler satar ne istedi? Abinler bir tanesi 15 manata. Bir tanesi 15 manata. Satar 15 manata. Satar 15 manata. Hünkari? Hünkari 20 manata. 20 manata. Kiraziler? Kirazim biri 30'a da biri 20'ye. Biri 30'a biri 20'ye. İkisi de erkekti. Nömrə deyək. 055. 055. 329. 329. 4515. 4515. Qardaşda yaxşı dekorativ heyvanlar olur, amma orijinallarda belə deyək. Onlar bura gəlmirlər, həqiqətən satılır. Qiymətlər də orijinal olur. Davudu da buradan salamlayırıq. Dekorativ quşların rəhbəridir. Qrup rəhbəridir. Bir dənə qrupun rəhbəridir. Ona salamlayırıq. Buradan indiyib gedibdir, bizdən küsübdür.